Kreditin gecikdirilməsinə görə yeni qaydalar müəyyən edilir. Xəzər Xəbər Azın məlumatına görə Millət vəkili Vüqar İskəndərov deyib ki, kreditlərin qaytarılmasında müəyyən problemlər yaşanır. Ödəniş müddətində gecikmə qeydə alınır. Bu zaman isə kredit üzrə əlavə faizlərin, başqa sözlə cərimənin ödənilməsi qaçılmaz olur. Ona görə də qanunvericiliyə dəyişiklik edilir. Dəyişiklik əsasən borclunun pul məbləğini ödəməsini gecikdirməsinə görə kreditorun tələb edə biləcəyi məbləğ məhdudlaşdırılır. Başqa sözlə bankın müştərinizi xışdırmasına imkan verilməyəcək. Məclis vəkili deyib ki, mülki məcəlliyə dəyişiklik bu gün Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin keçirilən iclasında müzakirə edildi. Dəyişikliklər bu sahədəki problemləri aradan qaldırmağa istiqamətlənib.